Salam əziz şagirdlər, rubrik qiymətləndirmə imtihanı 7-ci sinif Azərbaycan tarixi suallarını bərabər baxaq. Açıq tipli test sualları. 1-ci sual, xronoloji ardıcıllığı müəyyən edin. Gəlin 1, 2, 3, 4 bu hadisələrin illərinə baxaq. Teymurun Əlincə qalasını ələ keçirməsi, bildiyiniz kimi, Teymur sonuncu yürüyüşündə 1399-cu ildən sonra 1400-cü ildə Əlincə qalasını ələ keçirməyə nail oldu. Terek döyüşünün baş verməsi isə Əmir Teymur ilə Toxtamış xan arasında 1395-ci ildə baş vermişdir. Toxtamış xanın Azərbaycana böyük yürüşü isə Teymurun yürüşlərindən əvvəl 1385-ci ilə aiddir. Teymurlərin Azərbaycandan qovulması isə 1408-ci il Sərdurud döyüşünə aiddir. Deməli, illəri yazdıqdan sonra isə ardıcılığı düzməliyik. Birinci 3 gələcək, sonra 2, 1 və 4. 3, 2, 1, 4 bu sualımızın doğru cavabı olacaq. Növbəti sual, ikinci sual. Birinci Toğrul, Alparslan və Məlikşaha aid olan aşağıdakı verilənləri uyğunlaşdırmalıyıq. Səlcuq dövləti özünün ən güclü çağlarını yaşaması. Bildiyiniz kimi bu, Sultan Məlikşaha aiddir. 3A. Şirvanşahların Səlcuqlara tabi olması 1066-cı ilə aiddir və 1066-cı ildə də Səlcuq hökmdarı deməli Alparslan idi. O 1063-1072-ci illərdə hakimiyyətdə olmuşdur. Qəznəvilərin Dənnənkan döyüşündə məğlub edilməsi isə 1040-cı ilə aiddir. Bu da Sultan Toğrulun dövründə idi. Doğru cavab 1C, 2B, 3A olacaq. Keçək növbəti qafalı tipli test suallarına. Sual 3. İntibah dövrü Naxçıvan Memarlıq Məktəbinə aid abidələr. Bildiyiniz kimi İntibah dövrü deyəndə 11-12-ci əsr mədəniyyəti nəzərdə tutulur. Və burada ikinci bir məsələ isə yalnız Naxçıvanda olanları bizdən istəyir. Bunların hamısı 11-12-yə aiddir, amma Naxçıvana aid olanlar isə Darülmülk Eldənizlər Sarayıdır, Yusif İbn Küseyr Türbəsidir və Cümə Məscididir. 2-4-5 Doğru cavab A bəndi. Dördüncü sual. Uyğunluq gözlənilmişdir, yəni düzgün bəndi müəyyən edək. Eldənizlər dövlətinin ilk paytaxtı olmuşdur Təbriz şəhəri. Bildiyiniz kimi, Eldənizlər dövlətinin ilk paytaxtı Naxçıvan, sonra isə Həmədan şəhəri olmuşdur. Təbriz isə yalnız iqamətgah kimi müəyyən müddət fəaliyyət göstərmişdir. Ona görə A doğru cavab deyil. B. Eldənizlər dövləti süqut etmişdir Özbəyin hakimiyyəti dövründə. Eldənizlər dövləti 1225-ci ildə süqut etmişdir. Növbəti C bəndinə baxaq. Məhəmməd Can Pəhləvan hakimiyyət dövründə paytaxt köçürüldü Həmədandan Təbrizə. Doğru cavab Həmədandan Təbrizə paytaxt köçürülmüyüb. Naxçıvandan Həmədana köçürülüb. Ona görə C də yanlış olacaq. D. Xəlifənin razılığı ilə özünü sultan elan etdi. Şəmsəddin Eldəniz xeyir. Bu Şəmsəddin Eldəniz deyil, bu Qızıl Arslan idi. Ona görə D də doğru cavab deyil. Doğru cavab B bəndidir. Özbəyin hakimiyyəti dövrü 1210-1225-ci illərdə idi. Özbəyin ölümü ilə Eldənizlər dövlətinin deməli, fəaliyyəti də sona çatmışdır. Doğru cavab B bəndidir. Növbəti sualımıza keçid alaq. 5-ci sual. Müdafiə məqsədi ilə tikilmiş memarlıq abidələri. Deməli, bu da İntibah dövrü memarlıq nümunələrinə aiddir. Amma bu da bizdən müdafiə məqsədini soruşur. Bu Qız Qalasıdır. Bakıda yerləşən Qız Qalası Möminə Xatın türbə idi. Müdafiə məqsədi deyildi. Gülüstan Qalası doğru cavabdır. Üç günbəz məscidi idi, müdafiə xarakteri daşımır. Bir də Buğurt qalası. Doğru cavab 1, 3, 5 olacaq. B bəndi. Doğru cavabdır. 6-cı sual. Monqol işğalları dövründə yaranmış torpaq mülkiyyət formaları. Monqol işğalları dövrü 1220-də ilk yürüşündən də yazaq. 1258 Sülakilər dövlətinin yaranmasına qədər olan dövrü Monqol işğallarını əhatə edir. Deməli, baxmayaraq 1220 kəşfiyyat xarakterli yürüş idi. Bu dövrdən məsələn baxaq Divan torpaqları
daha əvvəldən mövcuddur. Ərəb ağalığı dövründən. Doğru cavablardan biri İnci olacaq. İqta ərəblərin vaxtından mövcud idi. Xassə daha əvvəldən mövcud idi. Xassənində çıxsaq, Bayrat və İnci doğru cavab olacaq. 2 və 4 D bəndi. Növbəti sualımıza keçək. 7-ci sual. Xarəzmşah Cəlaləddinin Təbrizi ələ keçirməsi nəticəsində, yəni o 1225-ci ildə Təbrizi ələ keçirdi və Eldənizlər dövləti suquta uğradı. Və bayaqki sualımızda Özbəyin fəaliyyətindən danışdıq. Elə bu hadisə ilə eyni dövrə aiddir. Digərləri niyə səhvdir? Şəmsəddin Tuğrayı şəhər hakimi vəzifəsində qaldı. Bu aid deyil. Azərbaycan Monqollar tərəfindən Azərbaycan işğalı başa çatdı. Bildiyiniz kimi, Monqollar tərəfindən işğal 1239-cu ildə Dərbəndin tutulması ilə başa çatıb. Bu da ki, Cəlaləddinin hücumu deyil. D. Axsungurilərin hakimiyyətinə son qoyulması 1227-ci ildə Axsungurilərin fəaliyyətinə son qoyulmuşdu. D. Də doğru cavab deyil. Doğru cavab A bəndidir. Növbəti sualımız 8-ci sual daha əvvəl baş vermişdir. Gəncənin Monqollar tərəfindən tutulması 1235-ci ildir Monqolların ikinci yürüşü B. Dərbəndin istilası ilə Azərbaycanın işğalı bayağı yazdıq 1239-cu il Eldənizlər dövlətinin suqutu 1225-ci il Təbriz şəhərinin Monqollar tərəfindən işğal olunması isə ikinci yürüşə aiddir 1231 Deməli, daha əvvəl baş vermişdir. Soruşanda illərə uyğun müəyyən etməliyik. 1231, 1225, 1239, 1235. Ən əvvəl burada baş verən Eldənizlər dövlətinin süqutu. Doğru cavab C bəndidir. 9-cu sual, şagirdlər. Hülakü hökmdarlarının hakimiyyət ardıcıllığını müəyyən edin. Biz bəndlərə baxdığımız zaman bilirik ki, Hülakü dövlətinin əsasını Hülakü xan qoymuşdur. Ona görə, Hülakü xanla başlayan cavabla, variantla, variant üzərində işləməliyik. Baxaq A və D-yə. Hülakü xan, Əbu Səid, Qazan xan, Məhəmməd Oğuzaydı. Burada ardıcıllıq pozuldu. Əbu Səid Məhəmməd Can Pəhləvandan sonra gəlmişdi. Qazan xan da Hülakü xandan sonraki dövrdə fəaliyyət göstərmişdi. Düzdür, Qazan xandan da əvvəl Hülakü dövlətin hökmdarları var. Yəni, ardıcıllıq burada Hülakü xandan sonra Qazan xan gəlməli idi. Deməli, burada ardıcıllıq pozulduğu üçün avtomatik D bəndi doğru olacaq. Hülakü xan, Qazan xan, Məhəmməd Oğuzaydı və Əbu Səid. Doğru cavab D bəndidir. Növbəti sualımıza 10-cu suala keçid alaq. Göstərilənlərin aid olduğu qalanın yerini xəritədə müəyyən edin. Müsəlman intibahı dövründə inşa edilmişdir. 14 il Əmir Teymurun hücumlarına ciddi müqamət göstərmişdir. Bu, Əlincə qalası olacaq və biz bunu asan o şəkildə yadımıza sala bilərik və ikinci bir məsələ isə bunu xəritə üzərində tapmaqdır. Və xəritə üzərində də bilirsiniz ki, bu ərazi Naxçıvandır. Doğru cavab 1 olmalı idi. Cavab C bəndi. Növbəti suala keçid alaq. Veyl-Eyler Venn diaqramı tipli sual 11-ci sual. Şirvanşah Hüşəng və İbrahim oxşar fərqli cəhətləri uyğunlaşdıraq. 14-cü əsrin 80-ci illərində hakimiyyətdə idi. Hər ikisi 14-cü əsrin 80-ci illəri, yəni 1382-ci ildə 1-ci İbrahim hakimiyyətə gəldiyi üçün sonuncu Kəsrani nümayəndəsi də, Kəsrani deyirəm, bəli, Kəsrani nümayəndəsi Hüşəng olduğu üçün 81-82-də də hakimiyyətdə olmuşdur. Ona görə 2-yə aq edəcək. B. Hakimiyyəti dövründə Şirvanda daxili vəziyyət ağırlaşdı. Daxili vəziyyət Hüşəngin dövründə ağırlaşmışdı. Ona qarşı baş verən üsyan nəticəsində öldürüldü. Elə C-də Hüşəngə aiddir. Dövlətin müstəqilliyini xarici hücumlardan qoruyan isə 1-ci İbrahim idi. O, Teymur ilə ittifaq quraraq müstəqilliyini qoruyub saxlamışdı. Doğru cavab 1. B, C, 2, A və 3, D olacaq. Doğru cavab B bəndi çıxır. Növbəti sual. Şəki hakimliyi yaranmışdır. Şəki hakimliyi
Eldənizdə dövlətin süqutu nəticəsində aid deyil. Taxtamışın Azərbaycan tərk etməsindən sonra da aid deyil. Hülakü dövlətinin tənəzzülü və parçalanması nəticəsində doğru cavab C olacaq. Yəni 14-cü əsrin 30-cu illərində Hülakü dövlətində olan hakimiyyət uğrunda mübarizə dövləti demək, Çobani Cəlari mübarizəsi nəticəsində Şəki hakimliyi öz müstəqilliyini bərpa etmişdir. Əslində bu bir kitab cümləsidir. Biz əvvəldən bilirik ki, Şəki hakimliyi hələ feodal dövlətləri yaranan dövrdə meydana gəlmişdir. Əmir Teymura qarşı inatlı mübarizə nəticəsində artıq bu dövrdə Şəki hakimliyi var idi. Doğru cavab C-dəndir. İndi isə situasiya tipli suallara baxaq. Mətni oxuduqdan sonra artıq sizdə dövr şərait haqqında təsəvvür yaranır. 13-cü sual. Mətnə əsasən Şirvanşahlar dövlətinin daxili vəziyyətinin pisləşməsi. Yəni mətnə əsasən mətində artıq bu cavab var. Pisləşmənin səbəbi Şirvanşahın xalqa zülmü, xalqın güzəranının pisləşməsi. Doğru cavab bu olacaq. Yəni bu da Şirvanşah Hüşəngin dövrü üçün xarakterikdir. 14-cü sual. Tarixi bilikləriniz əsasında artıq xalq narazılığı nəticəsində devrilmiş Şirvanşahdan sonra, yəni Hüşəngdən sonra hakimiyyətə gətirilən hökmdarın adını və hakimiyyətə gəldiyi ili. Bu 1-ci İbrahim, 1-ci İbrahim və 1382-ci il. Bu formada yazıldığı zaman siz tam 2 balı alacaqsınız. Növbəti sonuncu sualımız 15-ci sual. Tarixi bilikləriniz əsasında əyanların məşvərəti nəticəsində hakimiyyətə gətirilən hökmdar ilə Şirvanşahlar dövlətində hansı sülalənin hakimiyyətinin başlandığını qeyd edin. Bu isə Dərbəndilər sülaləsidir. Bilirsiniz ki, Şirvanşahlarda 3 sülalə fəaliyyət göstərmişdir. Məziyyədilər, Kəsranilər və Dərbəndilər sülaləsi. Dərbəndilər 1382-dən və süquta qədər 1538-ci ilə qədər mövcud olmuşdur. Diqqətinizə görə təşəkkür edirik. Hər birinizə uğurlar arzu edirik. Sağ olun.